Dəfələrlə bələdiyyələrin maliyyə təminatı ilə bağlı burada fikirlərimizi bildirmişik. Təbii ki, bu istiqamətdə müəyyən artımlar da var. Bunu Millət Vəkili Azay Quliyev Milli Məclisdə 2024-cü ilin büdcə müzakirələri zamanı dedi. 12-15 milyon manat bələdiyyələrə dotasiya nəzərdə tutulur. Ancaq bilirsiniz ki, bu dotasiyalar heç də məsələnin tam olaraq həlli demək deyil. Ona görə də yaxşı olardı ki, bu prosesə biz fərqli bir rakusda yanaşaq. Ümumiyyətlə, bələdiyyələrin bugün bütün dünyada mövcud olan vergi yığma praktikasına və maliyyə mənbələrinin müxtəlif vergilərdən toplanması praktikasına yenidən qayıdaq. Və xüsusilə mən təklif edərdim ki, fiziki şəxslərə məxsus avtomobil vergisi, bələdiyyə mülkiyyətində olan torpaqlarda, binalarda və digər obyektlərdə küçə reklamından əldə olunan gəlirlər və yerli əhəmiyyətli tikinti materialları üzərindən vergisi bələdiyyələrə verilsin. Əgər belə bir maliyyə mənbəyi formalaşarsa, əlbəttə ki, bələdiyyələr də fəaliyyəti doğru istiqamətdə qurula bilər və bugün bütün əhalinin gözlədiyi və haqq etdiyi o vacib xidmətin həyata keçirməsi daha effektiv şəkildə həyata keçirilə bilər. Millət vəkili İltizam Yusifov bir neçə təkliflə çıxış etdi. Ki, müasir sürət qatarı artıq Axstafaya, Tovuza gedir. Mən hesab edirəm ki, biz artıq digər istiqamətlərdə də sürət qatarını açmalı və sonradan, misal üçün, Şirvan istiqamətində, sonradan Sabirabad, Saatlı, İmişli və Şərqi Zəngəzur istiqamətində bunu genişləndirməliyik. Bu regionlardan Bakıya, əks istiqamətdə gündəlik Bakıya iş üçün gedən insanların, o cümlədən tələbələrin asan gediş-gəlişini təmin edə bilər. Bu, bir çox sosial problemlərin həlli, o cümlədən Bakıda tıxacıların qarşısında ala bilər. Nəqliyyatla bağlı onu da deyim ki, bölgələrdə standartlara, müasir tələblərə uyğun olmayan bir ictimai nəqliyyat sistemi fəaliyyət göstərir. Yaxın vaxtlarda nəqliyyat sahəsində biz qanunvericilik bazasını təkmilləşdiririk və hesab edirəm ki, bu sahədə də qayda qanun yaratmağın vaxtıdır. Digər bir məsələ təhsillə bağlıdır. Gələn il təhsil xərcləri cari ilə nisbətən 3,2% artırılır. Bundan əlavə, məktəbə qədər təhsil müəssisələrində uşaqların sağlam qidalanması üçün nəzərdə tutulan xərclər də artırılır, 4,1%. Lakin hesab edirəm ki, biz artıq məktəblərdə də qidalanmanı birbaşa dövlət nəzarətinə götürməliyik. Bu yaxınlarda məktəblərin dönərdən kütləvi zəhərlənməsinin şahidi oldu və bu cəmiyyətdə, sosial şəbəkələrdə böyük müzakirələrə səbəb oldu. Belə ki, kiçik yaşlı siniflər, o cümlədən də imkansız ailələrin uşaqları mütləq dövlət hesabında isti yeməklə təmin olunmalıdır. Maliyyə Naziri Samir Şərifov isə millət vəkillərinin qaldırdığı məsələlərə cavab verdi. Bir çox deputatlar tərəfindən ölkənin regionlarında məktəblərin əsaslı təmiri və yaxud yenidən qurulması, yeni məktəblərin tikilməsi kimi və digər təhsil infrastrukturunun yaradılması kimi məsələlər də qaldırılmışdır. Bununla bağlı qeyd etmək istərdim ki, bu məsələ ilə bağlı növbəti iclasların birində həmkarım Emin Amrullayev ətraflı məlumat verəcəkdir. Burada hörmətli deputatlar tərəfindən eyni zamanda elmin maliyyələşdirilməsində yeni modelin yaradılması, bununla bağlı əmək haqqı üzrə fərqləndirmələrin tədbiq edilməsi və s. məsələlər qaldırılmışdır. Qeyd etmək istərdim ki, Azərbaycan Respublikasının Prezidentinin müvafiq fərmanına uyğun olaraq hal-hazırda geniş miqyaslı islahatların həyata keçirilməsi nəzərdə tutulur bu sahədə və bu barədə də Emin müəllim Amrullayev əlavə məlumatları hörmətli deputatlarımızın diqqətinə çatdıracaqdır. Plenar iclas gündəlikdə olan 20 qanun layihəsinin müzakirəsi ilə davam etdirildi.